Salam əziz və dəyərli dostlar, dəyərli izləyicilər. Artıq bu kanalımızda 40-cı yoxsa 41-ci video olmalıdır təxminən. Deməli, mən sizlərlə belə bir saytı məsləhət edəcəm. Bu sayt online ingilisi üzərindən saytdır, yəni sırf tərcümə üçün. Məsələn, burada belə bir söz yazaq. Bu saytı niyə görə mən sizlərə əsasən məsləhət edirəm, onu göstərəcəm sizə. Məsələn, burada mən saytda sözü yazdım, məsələn, book sözünü. Book sözünə aid müəyyən ifadələr, müəyyən fail formatında, ona aid collocationlar və müəyyən ifadələr şəklində və cümlədə sizlərə təqdim edir. Baxın, və burada da müəyyən ifadələr şəklində sizlərə təqdim etdim. Məsələn, istədiyindən sözü yaza bilərəm bura mən və hamısında onun o sözlə bağlı, məsələn, bu sözün həm fail formatını, həm isim formatını sizlərə təqdim edir. Ümumiyyətlə, dil öyrənən zaman online lüğətlər rolu böyüdür. Və Cambridge lüğətləri var, nə bilim, digər lüğətlər var, amma mən bu lüğəti daha çox məsləhət edirəm. Adını görürsünüz, aşağıda yerləşdirəcəm sizlər üçün.